Sosial şəbəkələrdən narkotik vasitələr və psixotrop maddələr satan 9 nəfər saxlanılıb. Onlardan 30 kq-dan artıq narkotik vasitə və metamfetamin, o cümlədən 4778 ədəd psixotrop tərkibli həb aşkar edilib. Daxili İşlər Nazirliyə Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının Suraxanı rayonunda həyata keçirdikləri əməliyyat zamanı paytaq sakini Əvvəllər məhkum olunan Abdul Çopurov saxlanılıb. Onun üzərindən 12 kq-dan artıq heroin, 4 kq 70 qram Narkotik vasitə istifadəçiləri arasında patı şüşə kimi adlanan psixotrop maddə metamfetamin və narkotik vasitələrin satışı zamanı istifadə etdiyi elektron tərəzi aşkar edilib. O, bunları sosial şəbəkələrdə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşından əldə etdiyini bildirib. Yasamal rayonunda həyata keçirilən daha bir əməliyyat zamanı paytaxt sakini Anar Məmmədov saxlanılıb. Onun üzərindən 10 ədəd tramadol, 10 ədəd pregabalin, 9 ədəd metadon həbləri aşkar olunub. Onun mənzilindən əlavə 600 80 ədəd metadon, 20 ədəd pireqabalin, 80 ədəd tramadol, 40 ədəd əsasən ekstazi həbləri, 200 qramə yaxın mefedron və 1 ədəd elektron tələzi aşkar edilib. O ifadəsində sosial şəbəkələrdə narkotik vasitələrin satışını həyata keçirdiyini və satdığı psixotrop tərkibli həblərin pulunu onlayn yolla qəbul etdiyini bildirib. Digər bir əməliyyat zamanı isə 2 nəfər paytaq sakinləri Aleksandr Naqornev və Sərxan Daştəmirli saxlanılıblar. Onlardan ümumi olaraq 42 qramə yaxın me vitamin kimyəvi tərkibli narkotik vasitə olan bonzai həmçinin 1295 ədəd satışı qadağan olan pireqabalin ekstazi həbi bir ədəd elektron tərəzi və narkotik vasitələrin sosial şəbəkələrə satışı zamanı nağdsız pul köçürmələrində istifadə etdiyi plastik kart aşkar edilib. Nəsimi rayonunda həyata keçirilən daha bir əməliyyat zamanı əvvəllər dəfələrlə məhkum olunan Vadim Şəfiyev və Mərahim Şahbazov saxlanılıblar. Bu şəxslərdən ümumilikdə 12 kq-dan artıq, o cümlədən 8 90 qram heroin, 2 kq 725 qram tiryək, 1 kq 375 qram marixuana və 2 ədəd elektron tərəzi aşkar edilib. Növbət-əməliyyat zamanı İlqar Bayramov saxlanılıb. Onun üzərindən və yaşadığı ünvanından 7 qrama yaxın kokain, 117 qram bonzai, 60 qram metamfetamin, 1124 ədəd narkotik tərkibli həblər və 1 ədəd elektron tərəzi aşkar edilib. İlqar Bayramova onlayn yol narkotik vasitələr satan paytaq sakini Samir Ağayev də saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 632 ədəd ekstazi həbi, 48 qram kokain və 1 ədəd elektron tərəzi aşkar edilib. Araştırma zamanı bu şəxslərin sosial şəbəkələrdə müxtəlif profillər açaraq əsasən gənclər arasında narkotik vasitələrin və psixotrop tərkibli həblərin onlayn yolla satışını təşkil etdikləri məlum olub. Sabunçu rayonunda həyata keçirilən digər əməliyyat zamanı isə Rayib Hüseynov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən 400 qrama yaxın kokain, metamfetamin bon Son sayım an xona eləcədə ümumilikdə 878 ədəd ekstaziya, preqabalin, metodon həbləri və bir ədəd elektron tərəzi aşkar edilib. Sonuncu əməliyyatlar zamanı ümumilikdə 30 kq-dan artıq narkotik maddə, o cümlədən 4778 ədəd psixotrop tərkibli ekstaziya, preqabalin, metodon və tramadol həbi aşkar olunaraq qanunsuz dövrədən çıxarılıb. Faktlarla bağlı cinayət məcəlləsi sinfi vəfiq maddələri ilə cinayət işi başlanılıb, zəruri istintaq əməliyyat tədbirləri davam edir. Sosial şəbəkələr vasitəsilə ölkəarası sində narkotik vasitələrin satışını təşkil edən və xaricdən idarə olunan səhifələrə qarşı sərt mübarizə tədbirləri bundan sonra da davam etdiriləcək.